Mən düşünmürəm ki, Abel Məhərrəmovun fəaliyyətinə görədir. Çünki Abel Məhərrəmovdan da betər fəaliyyəti olan, nə bilim, korrupsiyoner olan məmurlar hələ də vəzifədədirlər. Və mən Abel Məhərrəmovun məsələsi ilə bağlı da mövqeyim fərqlidir. Mən, yəni, bilirsiniz, bizim kanalda da mənim verilişim var. Orada da mən bildirdim ki, mən çox pis qəbul edirəm ki, dünənə qədər Abel Məhərrəmovun qabağında iki qat əylənlər bu günləri vəzifədən gedib deyənə başlayıblar tənqid eləməyə, ağızlarına gələn danışmaq. Ümumiyyətlə, bu ənənəni götürmək lazımdır ki, aradan vəzifədə olanlara yaltaqlanıb vəzifədən gedənləri tənqid eləmək. Bilirsiniz, nə tənqidlərində səmimidirlər, nə təriflərində səmimidirlər. Bu qeyri-səmimiliyi bu millət olaraq içimizdən çıxartmaq lazımdır. Zamanında, vaxtında Abel Məhərrəmov demirəm ki, süddən çıxmış ağ qaşığı idi, xeyr. Amma bunu zamanında tənqid etmək lazım idi və Abel Məhərrəmov zamanında tənqid edən jurnalistləri, mən misal üçün bu yaxınlarda məlumat aldım ki, rekord jurnalist çıxardırdılar. Hansı ki, onda da faktlarla tənqid edirdilər, amma adlarını rekord jurnalist qoyurdular. Bu günləri vəzifədə olan bir icra başçısını belə tənqid eləmək olmur. Eləyirsən, ardınca verirlər ora-bura şikayət, şəxsi münasibətlərlə olursan rekord jurnalist. Ona görə də yenə deyirəm, bu hal-hazırda da, indi də bu deyil, Abel Məhərrəmovdan da betər biznesləri olan, nə bilim, korrupsiyoner, ölkəni çapıb talayan məmurlar hələ də ən yüksək postlarda oturublar. Amma gör, biri onların adını çəkə bilir, biri onları tənqid edə bilir, xeyr. Yapışıblar biri Abel Məhərrəmovdan buraxsınlar. İstər Abel Məhərrəmov olsun, istər ondan öncəki məmurlar, nazirlər vəzifəsindən göndəriləndən sonra onların qeyri-qanuni əldə edilmiş, yəni mülkləri, milyardları ortaya çıxır. Yəni indiki dövrdə, yəni onlar fəaliyyət göstərdiyi zaman, xüsusi xidmət orqanları, aidiyyət orqanları bu mülkləri, yəni bu sərvətləri görmürmü? Yəni ki, çıxandan sonra bu məsələlər ortaya çıxır. Bax, elə məsələ oradadır da ki, bunun vaxtında niyə görmürlər ki? Yəni, bu bilirsiniz, bu da ondan irəli gəlir ki, şəxsi münasibətlərdən asılıdır. Vəzifədə olanda bir-birlərindən şəxsi münasibətləri olur, yaxşıdır. Birinci adamın münasibəti dəyişən kimi bunların hamısının münasibəti dəyişir. Və mən belə düşünürəm ki, bunlar da əslində elə məhz dövləti, məhz etimad göstərən prezidenti, belə deyək ki, etimadını doğrultmamaqdır və ona doğru düzgün məlumat verməməkdir. Bu günlərim bu məsələ ilə məşğul olmalıdır xüsusi xidmət orqanları ki, hansı məmurlar korrupsiyaya bulaşıb, hansı məmurlar xalqın sərvətini talayır, o adamları zamanında aşkarlamaq lazımdır və çox arzu edirəm ki, bizim jurnalist həmkarlarımız da, dostlarımız da biraz səmimi yanaşsınlar, vaxtında tənqid edə bilsinlər. Bunun da səbəbi bilirsinizmi nədir, niyə tənqid edə bilmirlər? Çünki bizim Azərbaycanda medianın bir hissəsi, bu gizli deyil, hamıya bəllidir, məmur mediasıdır, cib mediasıdır. Təsəvvür edin, ay qardaş, icra başçılarının, nə biləyim, JEK müdürlərinin saytları var, sayt maliyyələşdirirlər. Deməli, bunları heç kim tənqid eləyə bilməz. Kim tənqid eləyəcək, o pul verdiyi o cib mediyası ilə ona qarşı fəaliyyət göstərəcək, adını qoyacaq, rekord jurnalistika, nəmin falan filan. Yəni, bu cür məsələlərdə yenə deyirəm, mən Abel Məhərrəmovla bağlı heç bir şəxsə əlaqəm nə əvvəl olmayıb, nə indi yoxdur, yəni heç olmasını da istəmərəm, amma gərək haqqla, ədalətlə danışasan ki, yenə deyirəm, Abel Məhərrəmov günahsız deyil, günahkardır, etdikləri də çox pis əməllərdir, amma Abel Məhərrəmov bəlkə də hal-hazırda vəzifədə olanların elədiklərinin, nə bilim, bəlkə də 50% eləməyib.